BMT-nin Əfqanistandakı humanitar məsələlər üzrə koordinatoru Ramiz Ələkbərov kanalımıza ekskluziv müsahibəsində Əfqanistandakı vəziyyət barədə məlumat verib. Ölkədəki sosial-iqtisadi vəziyyət, qadınların təhsil və iş həyatındakı iştirakı, əhalinin gündəlik həyatda üzləşdiyi bir sıra çətinliklər barədə danışıb. Daha ətraflı əməkdaşımız Pərvin Muradzadənin sujetində. Talibanın Əfqanistanda hakimiyyəti ələ almasından ötən aylar ərzində ölkədə iqtisadi vəziyyət o qədər də ürək açan deyil. BMT-nin Əfqanistandakı humanitar məsələlər üzrə koordinatoru Ramiz Ələkbərovun sözlərinə görə, hökumət strukturları öz işçilərinə maaş verə bilmir. Dövlət müəssisələrinin bir çoxunun fəaliyyətinin bərpa olunmaması isə ölkədə işsizliyin artmasına gətirib çıxarıb. Dövlətin büdcəsi formalaşmayıb, onların gəlirləri azdır. Şübhəsiz ki, ölkə xalq hazırda sanksiya rejimində həyatını davam edir. Deməli, Taliban heç bir dünyanın heç bir dövləti tərəfindən tanınmamış bir qurumdur. Adi insanın ayda əldə etdiyi deməli, maddi imkanların demək olar ki, 85-90% qida məhsullarına həcc olunur. Quraqlıq səbəbilə kənd təsərrüfatında yaranan çətinliklərə görə hal-hazırda BMT 8 milyona yaxın əhalini qida məhsulları ilə təmin edir. Qışın gəlməsi və iqtisadi vəziyyətin daha da pisləşməsi ilə əlaqədar yardıma ehtiyacı olan insanların sayı da artır. 20 milyona yaxın hal-hazırda əhalinin ən əsas ərzaq məhsullarla təminatın olunması ilə belə bir çətinliklər var. Dağlıq rayonlarında yaşayan əhaliyə eyni zamanda qışa hazırlıqla əlaqədar ən əsas olan təminatlar da verilir. Çox yerlərdə bunların evləri də yoxdur. Yəni bu ya palatkalarda, çadırlarda və ya da ki, deməli, qaçqınların özlərin deməli, əldə olan materiallardan tikilmiş bunlar belə məskun yerlərini düzəldirlər özləri. Deməli, orada istilik işləri aparmalıdır. Bunlar deməli, həm tikinti materialı verilir. Digər bir vacib məsələ isə qadınların təhsil və iş həyatı ilə bağlıdır. BMT-nin Əfqanistandakı nümayəndəsi deyir ki, hal-hazırda ölkənin 19 vilayətində müəyyən qədər qadınların iş yerlərində, humanitar sahələrdə fəaliyyətinə şərait yaradılıb. Amma bəzi məhdudiyyətlər hələ də qalmaqdadır. Təhsil məsələsinə gəldikdə isə bəzi vilayətlərdə bu tam bərpa olunsa da, paytaxt Kabildə və digər vilayətlərdə vəziyyət ürək açan deyil. 6-cı sinifə qədər bütün ölkə ərzində mümkündür. 6-cı sinifdən deməli yuxarı, yəni ali məktəb deyilir. Orada bəzi məhdudlaşdırmalar var. Onların arqumentləri nədən ibarətdir? Deyirlər ki, bunlar müsəlman sayağı ədədlərə uyğun olaraq bu məktəblərin oğlanların ayrıca, qızların ayrıca məktəblərdə oxumalarına şərait yaratmaq istəyirlər. Əvvəl paytaxt Kabildə tez-tez terror aktlarının törədildiyini deyən Ramiz Ələkbərovun sözlərinə görə son dövrlərdə həm Kabildə, həm də digər vilayətlərdə hərbi fəaliyyətlərin azalması müşahidə olunur. Amma bu tam olaraq terror hücumlarının bitməsi mənasına gəlmir. BMT nümayəndəsinin sözlərinə görə bazarların açılması, insanların şəhərlər arası hərəkətinə məhdudiyyətlərin aradan qaldırılması fonunda gündəlik həyatda müəyyən qədər normallaşma müşahidə olunur. Pərvin Muradzadə, ATV Xəbər.